Salam əziz dostlar, hörmətli poeziya, şeir sevərlər, kanalımızın dəyərli izləyiciləri, abunəsiləri. Həkim, müəllim, yazar, şair İlqar Tağıl Utağyevin YouTube-da İlqar Unsu kanalında xoş gördük sizləri. Əziz dostlar, bildiyiniz kimi hər dəfə sizlərə maraqlı videoları çəkərək paylaşıram. İnanıram ki, paylaşdığım videoları bəyənirsiniz. Əziz dostlar, bəyəndiyiniz videoları like etməyi və YouTube-da İlqar Tağıyev İlqar Unsu kanalına abunə olmağı da unutmayın. Sizlərə təşəkkür edir və minnətdarlığımı bildirirəm. Əziz dostlar, kanalımızın hörmətli izləyiciləri, bu dəfə sizlərə Azərbaycan elminin görkəmli şəxsiyyətlərindən biri, kimya elminin duhası, dahi alim, kimya elminin nəhəngi böyük ziyalı əsl pedagog, Gəncə Dövlət Universitetinin Kimya-Biologiya Fakültəsinin Kimya Kafedrasının müəllimi, Pedagoji Elmlər Doktoru Profesor Tağı İbrahimoğlu Tağıyevin elmi-pedagoji fəaliyyəti və görkəmli alimin elmi yaradıcılığı haqqında məlumat verməyə çalışacağım. Əziz dostlar, Tağı müəllim 30 ilə yaxındır ki, Gəncə Dövlət Universitetinin Kimya Kafedrasında fəaliyyət göstərir. Onun onlarca, yüzlərcə, saysız-hesabsız tələbələri, müəllimlər, həkimlər, alimlər ölkəmizin müxtəlif sahələrində öz fəaliyyətlərini davam etdirirlər və bu fəaliyyətlərinə görə Tağı müəllimə təşəkkür bildirirlər. Əziz dostlar, Tağı müəllimin 200-dən çox elmi əsəri, 100-dən çox kitabı nəşr olunmuşdur. Tağı müəllim 2010-cu ildən bu günə kimi 20 ilə yaxındır ki, Rusiyanın Moskva şəhərində Vakın yeni ali attestasiya komissiyasının xüsusi qeydiyyatından keçmiş, Vakın təsdiq etdiyi Kimya və Ximya Şkole jurnalında elmi əsərlərlə, məqalələrlə çıxış edir. Belə ki, həmin jurnalda yalnız Rusiyanın nəhəng kimya alimləri məqalələrlə çıxış edə bilirlər və çox sevindirici haldır ki, Tağı müəllimin elmi əsərlərini, elmi məqalələrini Rusiyanın, o cümlədən Moskva şəhərinin alimləri yüksək qiymətləndirir və həmin Ximya Şkole jurnalında da əsərləri dərc olunur. Tağı müəllimin əsərləri təkcə Moskvada deyil, bir çox xarici ölkələrdə, Türkiyədə, Gürcüstanda, Ukraynada və s. başqa ölkələrdə də dərc olunur və həmin alimlər tərəfindən yüksək qiymətləndirilir, bəyənilir. Əziz dostlar, pedagoji elmlər doktoru Profesor Tağı müəllim Tağıyevin bəzi əsərləri ilə sizləri tanış etməyə çalışacağım. Belə ki, Profesorun kompleks birləşmələr kimyası, gördüyünüz kimi ali məktəb tələbələri üçün dərslikdir. Kompleks birləşmələrdən məsələ həlli nümunələri. Bundan başqa, kimyanın tədrisində şagirdlərə ekoloji bilikləri öyrədilməsi yolları haqqında dərslik. Bundan əlavə, profesorun görkəmli alimimiz, Tağı müəllimin kimyanın tədrisində şagirdlərin ekoloji tərbiyəsi adlı monografiyası. Kimyanın tədrisində fəal təlim üsullarından, müasir təlim texnologiyalarından istifadə adlı dərs vəsaiti. Bundan başqa, kimyanın tədris metodikası 2 ciltli, qalın ciltli deməli, dərs vəsaiti gördüyünüz kimi kitabın arxa tərəfində görkəmli alimi, şəkli və yaradıcılığı haqqında məlumat verilmişdir. Bundan başqa, qeyri-üzvi kimyanın tədris metodikası alimin sonballı əsərlərindən biridir, 2 ciltli əsərdir. Yenə alimin şəkli və profesorun yaradıcılığı haqqında məlumat öz əksini tapmışdır. Üzvi kimyanın tədris metodikası yenə 2 ciltli qalın əsərdir və bu kitabda kimya fakültəsinin tələbələri üçün dərs vəsaiti kimi istifadə olunur. Tağı müəllimin əsərləri nəinki Gəncə Dövlət Universitetinin tələbələri, ölkəmizin digər ali təhsil müəssisələrinin kimya fakültələrinin tələbələri, o cümlədən pedagoji universitetlərin tələbələri də istifadə edirlər. Kimyanın tədris praktikum üsulu yenə Tağı müəllimin sambalı əsərlərindən biridir. Gördüyünüz kimi yenə arxada fotorəsmi və yaradıcılığı haqqında məlumat verilir. Orta ümumi təhsil məktəblərində kimyanın tədrisinə fənlərarası əlaqə və ekoloji biliklərin verilməsi yolları adlı monografiya o cümlədən sambalı elmi əsərlərdən biridir. Yenə burada da görkəmli alimimizin fotorəsmi və yaradıcılığı haqqında məlumat verilir. Əziz dostlar, alimin əsərlərini saymaqla, göstərməklə, nümayiş etdirməklə bitməz. Qısaca olaraq bu haqda məlumat verməyə çalışdım.
görkəmli alimimiz Tağı müəllim 30 ildən çox Naxçıvan Respublikasının Ordubad rayonunun məktəblərində pedagoji fəaliyyət göstərir, müəllim kimi çalışmışdır, metodist müəllimdir, əmək veteranıdır və 30 ilə yaxındır ki, Gəncə Dövlət Universitetinin Kimya Fakültəsində öz fəaliyyətini davam etdirir və ölkəmizin, o cümlədən xarici ölkələrin kimya biologiya sahəsinin alimləri tərəfindən yüksək qiymətləndirilir və onun əsərləri müxtəlif dillərə dərc olunaraq müxtəlif ali məktəblərdə tədris olunur. Əziz dostlar, Tağı müəllimin əsərlərindən nəinki ali məktəb tələbələri, orta məktəblərin kimya-biologiya müəllimləri, o cümlədən ali məktəblərin müəllimləri, aspirantlar, dissertantlar, doktorantlar və s. də elmi yaradıcılıqla məşğul olan, elmi iş aparan digər mütəxəssislər də geniş istifadə edirlər. Əziz dostlar, çıxışımız sonunda görkəmli alim, kimya elminin nəhəngi, böyük ziyalı, dahi şəxsiyyət Tağı müəllimə elmi fəaliyyətində uğurlar arzu veriyoruz. Belə ki, qocaman alimimizin 83 yaşı var və hələ də Ağsaqqal müəllimimiz öz fəaliyyətini davam etdirir. Yeni-yeni tələbələr, yeni-yeni mütəxəssislər yetişdirir. Tağı müəllimə uzun ömür, can sağlığı və gələcək fəaliyyətində daha böyük uğurlar arzu edirik. Dinlədiyiniz üçün çox sağ olun, əziz dostlar, gözəl günlər, xoş arzular, xoş istirahətlər diləyi ilə sağ-salamat, xoşça qalın.